Azərbaycanda 33 məhbusda yeni növ koronavirusa yoluxma aşkar edilib. Bununla bağlı 13 sayılı cəza çəkmə müəssisəsində daxil olmaqla həbsxanalardakı işçilərdən və məhkumlardan testlər götürülüb. Məhkumlar dərhal penitensiar xidmətin ixtisaslaşdırılmış tibb müəssisəsinə yerləşdirilib. Onların müalicəsi üçün tədbirlər görülür. Hazırda həkimlərin nəzarətindədirlər deyə penitensiar xidmətin ictimaiyyətlə əlaqələr şöbəsi müdiri Mehman Sadıqov bildirib. Onun sözlərinə görə epidemiyanın yayılması kontekstində məhkumlarla qohumlar arasında görüşlər qadağandır. Video görüşlərə gəlincə bunlar Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayıb. Xatırladaq ki, xüsusi karantin rejiminin tələblərinə və Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələrinə uyğun olaraq penitensiar və tibbi xidmətlər gücləndirilmiş iş rejiminə keçirilib. Penitensiar xidməti nümayəndəsi COVID-19-un cəza çəkmə müəssisələrində necə yayılması ilə bağlı suala cavab verməkdə çətinlik çəkib. Bununla belə o həbsxanalarda pandemiyanın yayılmasının qarşısını almaq üçün dezinfeksiya və digər profilaktik tədbirlərin davam etdiyini vurğulayıb. Hər gün məhkumların temperaturu ölçülür. Əgər onlardan biri özünü pis hiss edərsə, narahatdırsa və ya xəstəliyin hər hansı ilkin əlamətləri varsa, o dərhal təcrid olunur və müalicəyə göndərilir, deyə Sadıqov bildirib. O məhkumların adi həyatlarına davam etdiyini, yalnız görüş və bağlama qəbulunu məhdudlaşdırıldığını vurğulayıb. Məhkumlara pul ötürülməsinə gəldikdə hər bir məhkumun öz bank hesabı var. Buradan müəyyən məbləğ köçürmək mümkündür. Sonradan onlar bunu hər bir müəssisədə olan köşklərdə xərcləyə bilərlər. Məsələn, zəruri ehtiyaclarını ala bilərlər, deyə Mehman Sadıqov sözlərini yekunlaşdırıb.